yanaşır. Bizi məşğul edə edə sıxır yaşam savaşı. Bir də özümü dərk edə bilmək bununla yanaşı. Bildiyim sadəcə oldu ki mənə gülmək yaraşı. Hər bir insan qazanır sakitcə pul. 9-6 iş rejimi nəticə bu. Yol uzaqmı xoşbəxtliyə bu nə üsul. Mən üzur axtarıram pay ver mənə olmasın çörək və su. Mənə tanış gəlmir öz cizgilərim. Məni mənə yaşlı satır güzgülərim. Gedirik gözlərimiz kapalı. Bu yollar bizi hara aparır? Bu yollar bizi hara aparır? Hara aparır bizi? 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 Gəl gözümün içine bax, hər sözümü vecinə al. Demek ki əlac yoxdur, halbuki hərə də bu qədər seçimim var. Səni səndən çox düşünən yoxkən günü günə sada-sada yaşamağa davam elə nəfəs alıb ver keçəcək vaxt. Mən də sonda fərqinə vardım. Bu qədər dərdini haqdan mən həmişə ürəyimə saldım. Ondan sonra hər şey boş gəldi. Özümdə tapdım kənarda axtardığım xoşbəxtlik. Burdan kimini aparıb hamının boşdu cibləri ovcu. Çətini həyatı başa düşənə kim idi ki cavabı nə hanı bir ipucu. Bəlkə də sonuncu gülüm günü bugün dün əlimdən qəşək. Olmasa yaşamaq yoxdur sürünmək kimi bir şey. Özümüzü gəl başa düşək. Cismim buradadır hiss etməsəm də səni. Özümdən uzağa buraxmaram səndən bir misal çəkəni. Dur at qırağa o telefonu. Hisslərin tələf olur iki kəlmə. Söhbətimiz var idi qoruyaq bir təhər onu. Tanış gəlmir öz cizgilərim. Məni mənə yaşlı satır güzgülərim. Gedirik gözlərimiz kapalı. Bu yollar bizi hara aparır? Bu yollar bizi hara aparır? Hara aparır bizi? Hara aparır? Hara aparır bizi? Hara aparır? Hara aparır bizi? Hey.